Vəfa Zeynalovanın Lalə və Səbinə adlı əkiz qızları vardır. Xoşqədim Hidayət qızının Arda və Arın adlı əkizləri vardır. İzzət Bağırovun Rıza və Mehdi adlı əkizləri vardır. Aparcı Hüsniyə Məhərrəmovanın Bir qız və bir oğlan əkizləri vardır. Təranə Mahmudovanın Bir qız və bir oğlan əkizi vardır. Bəyimxanım Vəliyeva Üçsəm övladı vardır. Ruhi Əliyevanın əkiz oğulları var. Rəqsanə İsmailovanın bir qız, bir oğlan, əkiz övladı vardır. Aparcı Esmura Çərkəz qızının üçəm övladları vardır. Sevinc Əliyevanın biri qız, biri oğlan olan əkiz övladları vardır.